Azərbaycan şəxsiyyətinə salam. 44 günlük müharibə bizim Qarabağ problemlerimize son koydu. İşğal faktı artık yoxdur. Bundan sonra biz həmin ərazilərdə yaşamaq, işləmək, qurmaq, yaratmaq niyyətindəyik və eləyirik. Amma əks tərəf, söhbət təbii ki, Ermənistandan gedir. Bununla bağlı öz qara niyyətlərini hələ də güdür. Və ən əsas məqamlardan biri Azərbaycanla Ermənistan arasındakı sərhədin delimitasiyası məsələsi hələ də qalır. Biz hazırıq. Bəlli məsələdir ki, məhz xəritələrdə olan sərhədlərə uyğun olaraq ölkələr arasındakı konkret ərazinin müəyyənləşdirilməsini təklif edir. Amma Ermənistandan hələ də səsləmir çıxmır. Nə gözləyirlər, nəyə gözləyirlər, niyə gözləyirlər? Bütün bunların hamısını onlar yalnız özləri bilir. Amma nəzərə almaq lazım ki, gec ya tez Azərbaycanla Ermənistan arasında sərhəd konkretləşməlidir. Elə bu istiqamətə danışmaq niyyətimiz var və təbii ki, peşəkar sərhədçi ilə. Müharibə Əmək Silahlı Qüvvələr Veteranları Təşkilatının sədr müavini Polkovnik Cəlil Xəlilov Real TV-də qulağımızdır və məhz Cəlil müəllimlə bu istiqamətdə həm də ona görə danışmaq istəyirəm ki, Cəlil müəllim uzun illər, 40 ilə yaxın sərhəddə nə olduğunu çox gözəl bilir və məhz bu istiqamətə xidmət etdiyindən başqa bu barədə bizə kim nə danışa bilər? Cəlil müəllim, hər vaxtınız xeyir, hoş gəldiniz. Təşəkkür edirəm. Cəlil müəllim, həqiqətən də uzun illər sərhəddə xidmət eləmişsiniz. Sərhədin nə olduğunu 5 barmağınız kimi bilirsiniz. İstər delimitasiya məsələsi olsun, istər demarkasiya məsələsi olsun. Amma düzdür, Azərbaycanın şimal-cənub sərhədləri ilə bağlı problemlərimiz yoxdur. Onları çox asanlıqla müəyyənləşdirmək olur və dəqiqləşdiririk də. Digər ki, Ermənistanla bağlı məqamlar məhz Ermənistanın özünün ucbatından gəlib bir qayaya dirənib. Sözün hər iki mənasında, həm sərhədin coğrafi nöqteyi nəzərində, həm də danışıqlarda. İşğal faktı aradan qalxıb. Fakt artıq biz konkret olaraq sərhədləri müəyyənləşdirməliyik. Peşəkar sərhədçi olaraq, ümumiyyətlə sərhəd anlayışı nədir? Sərhədi müəyyənləşdirəndə hansı məqamlara xüsusi diqqət yetirilir? Birinci bundan başlayaq. Biz buradan dedik ki, Azərbaycan artıq torpaqlarını işğaldan azad edib, Azərbaycan sərhədləri, Azərbaycan Respublikası keçmiş Sovetlər dövründə olduğu əraziləri bu günləri qorumaqla, yəni müəyyənləşdirilmiş sərhədlərlə davam edir. Həmi qonşu dövlətlərlə, həmi İranla, həmi Rusiyayla, həmi Gürcistanla, həmi dəniz sərhədləri. Amma relyef də Azərbaycanın müxtəlifdir. Azərbaycanın dağ sərhədləri var, çay sərhədləri var, göl sərhədləri var və dəniz sərhədləri var. Təbii ki, Ermənistanla uzun illərdir ki, bu münaqişə dövründə, müharibə dövründə, sərhədlər Sovetlər dövründə müəyyən olsa da, amma bunu uzun müddət yəni xidmət aparılmadığından və bizim ərazilərə iddialı Ermənistan olduğundan və hətta keçmiş əsəri dövrü dağılan ərəfədə ərazilərimizin bir hissəsini işğala məruz qoyduğu halda Azərbaycan sərhədçiləri orada fəaliyyət göstərə bilməyiblər və sərhədlər pozulub. Baxmayaraq ki, Sovetlər dövründə hələ bilirsiniz ki, 30-cu illərdə, sonra 48-52-ci illərdə Azərbaycanın sərhədləri Ermənistanla müəyyən olunub. 70-ci illərdə, 72-ci illərdə bu xüsusi təsdiq edilmiş xəritələr var. O xəritələrdə Azərbaycan-Ermənistan sərhədləri çox aydın, dəqiq göstərilib. Bu xəritələr həm Rusiyanın dövlətin arxivində, həm Azərbaycanın dövlət arxivlərində var. Təbii ki, həmin dövrlərdə müəyyən qədər keçmiş SSRİ ölkələrin rəhbərləri, müəyyən Nazirlər Kabinetinin qərarları var, Mərkəzi Komitənin qərarları var. O qərarlarda müəyyən təsərrüfat məqsədi ilə respublikalarda hansı yaylaqların istifadə olunması qaydaları müəyyən olunub. Bəzən Azərbaycan heyvandarlıqla məşğul olmaq üçün Ermənistanın və yaxud da ki, Ermənistan Azərbaycanın yollarından, Azərbaycanın ərazisindən istifadə etmək üçün icazələr olur. Bu demək deyil ki, Azərbaycan sərhədləri müəyyən olunmub. Həmin dövrdən var və müəyyən olunmalıdır. Bugün də əgər Ermənistan istəsə, yəni bunu müəyyən etmək çox asandır və tez bir vaxtda da bunu müəyyənləşdirmək olar, kartaya köçürmək olar və hər iki tərəfdən müqavilələr bağlana bilər və xidmətlərini hər iki ölkənin dövlət sərhədinə nəzarət edən qurumlar bunu nəzarətə götürə bilərlər. Əslar olsun ki, Ermənistan buna maraqlı deyil, maraqlı ona görə deyil ki,
bilirsiniz ki Ermənistan həmişə işğalçılıq siyasətindən hələ bu günün özündə də əl çəkmək istəmir. Öz o faşist ideyasını həyata keçirmək üçün torpaq iddiasındadır, ərazi iddiasında, yəni bu məqamlara bəlkə də ümid edir ki, gələcəkdə yenəsə hansısa təxribatlara, terrorlara əl atsın. Amma artıq bütün dünya bilir ki, Azərbaycan ordusu əraziləri işğaldan azad etdi. Azərbaycan öz torpağının, öz ərazisinin sahibidir, güclü orduya malikdir, güclü iqtisadiyyata malikdir. Yəni görürsünüz ki, işğala məruz qalmış ərazilərimizi bizi nə hala salıblar. Ermənistan tərəfindən hərbi siyasi rəhbərliyi darmadağın edib. Amma bu günləri Azərbaycan Respublikasının rəhbərliyi orada abadlıq işləri aparır. Orada yollar çəkir, kommunikasiyalar çəkir. O cümlədən elə Ermənistanın özünü də bu yolların çəkilməsi, kommunikasiyasının qurulması və yaxud da başqa ölkələrə yollarının açılmasına köməklik göstərəcək. Blokadadan Ermənistan çıxa bilər, iqtisadiyyatını gücləndirə bilər, Azərbaycanın imkanlarından, Azərbaycanla münasibətlərini qura bilsə. Delimitasiya məsələsində də mən deyərdim ki, bu günləri tez bir zamanda hər iki tərəfdən komissiyalar yaradılmalıdır, dövlət komissiyaları, həm Azərbaycan tərəfindən, həm Ermənistan tərəfindən. Burada Rusiya da iştirak edə bilər. Nəyə görə ki, o xəritələrin çoxları 70-ci ildə, 72-ci ildə onlardadır. Onlar onu təmin edə bilərlər və onunla uyğunlaşdırılıb, tez bir zamanda bunları müəyyənləşdirə bilərlər və müqavilə bağlana bilər. Müqavilə bağlanandan sonra bilirsiniz ki, sərhədçilər artıq həmin əraziləri nəzarətə götürə bilər, kommunikasiyalar qura bilər, sərhəd məntəqələri yarada bilərlər, xidmət apara bilərlər və dövlətlər arasında da müqavilələr ola bilər ki, həmin sərhədlərin həm qorunması, znakların müəyyən edilməsi, sərhəd znaklarının və gələcəkdə də həmin ərazilərdə nə baş verərsə, hansı halda necə qərar qəbul edilməlidir, görüşlər necə keçirilməlidir, ondan sonra necə deyim, sərhəd pozuları necə dəyişilməlidir, necə görüşlər 6 aydan bir, 1 ildən bir və yaxud da 2 ildən bir keçirilib o nişanlar müəyyən edilməlidir və yaxud da ki, dağ çaylarında, dağ ərazilərində və yaxud da çaylarda, göllərdə bilirsiniz ki, su ilə bağlı olan yerlərdə sərhəd məcrasını dəyişə bilər, su məcrasını dəyişə bilər. Məsələn, İranda da belə hallar var, məsələn, Rusiyada da belə hallar olur, amma biz onlarla çox dostluq, yaxşı münasibətdə olduğumuza görə, sərhədçilərlə çox sıx əlaqədə, məsələ görə onlarla heç vaxt problem çıxmır, onlar tez bir zamanda bunları dəqiqləşdirirlər, müəyyənləşdirirlər və normal qərara gələ bilirlər. Ona görə də mən elə başa düşürəm, bu vəziyyətdə də Ermənistanla təcili bu işlər görülməlidir ki, həmi hər şey normaya düşsün, orada yaşayan insanlara da rahatlıq gəlsin, iqtisadi əlaqələr qurula bilsin, sərhəddən insanlar rahat gedə bilsinlər, gələ bilsinlər və sənədlərlə hərəkət eləyə bilsinlər. Necə ki, indi gizlindən, terror yolu ilə, qruppalarla sərhədləri pozmağa cəhd göstərirlər. Artıq buna, necə deyim, qalmayacaq bunun aktuallığı. İnsanlar rahat hansı istədiyi ölkəyə gedə biləcəklər, gələ biləcəklər və yaxud da qonaqlar hansılarsa Ermənistanların ərazisindən Azərbaycana gələ bilərlər və yaxud da Azərbaycan ərazisindən onların ərazisindən keçə bilərlər, başqa dövlətlərə gedə bilərlər. Bunlar da hansı tez bir zamanda tənzimlənə bilər. Prezident, Azərbaycan Respublikasının prezidenti bir neçə gün bundan öncə çox gözəl, necə deyim, bu sahədə Azərbaycan Respublikasının mövqeyini ortaya qoydu. Yəni, bütün dünya ölkələri, dünyanın aparıcı siyasətçiləri bunu eşitdilər və dünyanın mətbuat orqanları da bunu Azərbaycan Respublikasının prezidentinin çıxışını izləyirdilər və çox da yüksək buna qiymət verirlər. Bu günləri, baxırsan, beynəlxalq təşkilatlar Azərbaycan Respublikasının prezidentinin mövqeyini dəstəkləyirlər və çox düzgün mövqe olduğunu və Qafqazın demək olar ki işğaldan azad olmasını, terrordan azad olmasını, Qafqaza sülhün gətirilməsində Azərbaycanın rolunu yüksək qiymətləndirirlər. Və gələcəkdə də mənlə başa düşürəm ki, bu münaqişələr artıq bitib və tez bir zamanda bu müqavilələr bağlansa, daha bu iqtisadi əlaqələr güclənə bilər, siyasi əlaqələr güclənə bilər, humanitar əlaqələr, mədəni əlaqələr güclənə bilər. Bu da insanlara rahatlıq gətirə, xalqlara rahatlıq gətirə bilər. Amma Ermənistan təbii ki, tez bir zamanda addımlar atmalıdır, Azərbaycanın verdiyi təklifləri qəbul etməlidir və bunun üçün, necə deyim, bütün imkanlardan istifadə edib qərara gəlməlidir.
Mən indi nəyə fikirləşəm eyni zamanda? Uzun müddət Ermənistan düzdüyündə olan düşüncə nöqtəyi nəzərindən baxsaq, onların prizmasına yanaşaq məsələyə. Onlar qoşunların təmas xətti üzrə, vaxt ikən ki, bu müharibədən ki, əvvəlki həmin o cəbhə xətti yox idi, həmin xətt üzrə onlar sərhədi təsəvvür ediblər. Həqiqətən də. Bəlkə də o bir nəsil artıq hansı ki, məsələn, həmin dövrlərdə böyük 30 il keçib, bəlkə də bəli. 30 yaşındakı o şəxsə elə gəlirdi ki, sərhəd Azərbaycanla Ermənistan arasında yox, işğal edilmiş ərazilərin cəbhə xətti boyu Ermənistan, onların o böyük Ermənistan xülyası var idi. Bu tarixdən 30 il keçsə də, amma yaşlı nəslin nümayəndələri həmin kəndlərdə yaşayıblar, həmin ərazidə də yaşayıblar, həmin göllərin ətrafında yaşayıblar, təsərrüfatla məşğul olublar, ondan sonra orada bunların evləri olub və yaxud da ki, onların orada heyvandarlıqla məşğul olma şəraitləri olub. Bunlar hamısı biraz vaxt keçsə də, amma insanların yaddaşındadır, yadındadır. Amma bu faktları isə təsdiq edən sənədlər də var. Xəritələr var, təsdiq olunmuş. Və yaxud da arxivdə bu günləri bizim alimlərimiz bu məsələ ilə məşğul olmalıdır. Elmlər Akademiyası məşğul olmalıdır və yaxud da ki, tarixçilərimiz araşdırmalıdırlar ki, həmin tarixdə qəbul edilmiş Nazirlər Kabinetinin qərarları var, Mərkəzi Komitənin qəbul edilmiş qərarları var və təsdiq edilmiş xəritələr var. O xəritələrin əsas götürüb bunları tez bir zamanda müəyyənləşdirmək çətin deyil. Mən elə başa düşürəm. Və ikinci bir məqamda mənim üçün nə doğrudan maraqlı, həmin o ərazilərdə olanda Azərbaycanla Ermənistan sərhədi istiqamətində olanda mən diqqətlə baxdım, fikir verdim. Bizim sərhədimiz Ermənistan ərazisinə çox gözəl belə nəzarət eləmək imkanı yaradan i̇mkanı bir sahələrdən keçir. Yüksəkliklər bizdədir. Bartazdan Vejnəli istiqamətinə tutmuş ta ki Kəlbəcər dağlarına qədər. Və faktiki bəli, çox böyük də sərhədimiz var və biz faktiki Ermənistan böyük bir ərazisini çox asan formada görürük. Neçə şəhər o qafanı görürük, qoruyur və başqa bir neçə böyük kəndlər var, onları görürük. Bəlkə məhz bu istiqamətdən Ermənistana sərf eləmir, ona görə getmirlər. O mənada ki, ola bilsin sərf eləməsin onlara, onlar bu günləri anlamalıdırlar ki, Azərbaycanın onlara torpaq iddiası yoxdur, ərazi iddiası yoxdur. Azərbaycan öz ərazilərini qorumaq istəyir, öz ərazilərini təhlükədən, təhlükəsizliyini təmin etmək istəyir. Düzdür, bizim Ermənistanla 1007 kilometr sərhədimiz var. Bu sərhəddə böyük ərazini tədbirli. Bugünləri orada kommunikasiyalar qurulmalıdır, işlər görülməlidir və buna tez bir zamanda nə qədər nail olsaq, o qədər biz sülhü təmin etmiş olarıq, reallığı təmin etmiş olarıq, insanlara rahatlıq gətirən qərarlar orada qəbul oluna bilər, insanlar rahat evində, eşiyində yaşaya bilərlər, təsərrüfatları ilə məşğul ola bilərlər. Bunun üçün həm də Ermənistana bu rahatlıq gətirə bilər. Ermənistan da dəqiq uşa bəlkə də gəncləri onların Azərbaycan ərazilərini, öz ərazilərinə səhv salırlar. Onlar bilməlidirlər ki, onların əraziləri hardadır, harda yaşayıblar, harda onların torpaqlarıdır, hardan yollar keçir, hardan çaylar keçir və sərhədlər necə müəyyən eləyir. Bunu da müəyyənləşdirmək üçün necə deyim, vaxt az olsa da, vaxt olsa da təəssüf ki, bunu Ermənistan bəzən etmək istəmir. Amma bunu məcbur etməlidir. Beynəlxalq təşkilatlar, qonşu dövlətlər bunu məcbur etməlidir. Azərbaycan bu orada elə sülh məramlılar da bu məsələdə maraqlı olmalıdırlar ki, tez bir zamanda bunlar müəyyən olsun. Sülh məramlılar da öz yerlərinə qayıtsınlar, öz ölkələrinə qayıtsınlar. Onlar missiyasını başa çatdırmış özlərini hesab etsinlər. Və mən orada bir strateji məqam, yadıma düşdü həmin o məqam. Bizim Ermənistanın sərhəddimiz daha doğrusu düz Qafan aeroportunun sözün əsl mənasında bir neçə metrliyindədir. Və faktiki biz həmin o aeroporda fakt nəzarət eləyirik. Plus bir neçə kəndləri var ki, onlar artıq işğaldan sonra həmin o kəndləri tikib böyütməyə başlayıblar və həmin o kəndlər gəlib Azərbaycanın ərazisinə daxil olub. Bir neçə kəndləri var onların içində və təbii ki, bu nöqtəyə nəzərdən də onlar üçün sərf eləmir ki, birdən-birə kəndin böyük bir ərazisi Azərbaycanın nəzarətində qalır. Qaragölünü götürək, Qaragölün özü ilə bağlı müəyyən məqamlar onlara qətiyyən sərf eləmir. Məhz belə olan bir vəziyyətdə artıq beynəlxalq hüquq işə düşür. Və beynəlxalq nöqtəyi nəzərdən, beynəlxalq hüququ baxımından artıq bu problemlərdə kim konkret olaraq öz sözünü deyə bilər? Birləşmiş Millətlər Təşkilatı yoxsa ATƏT yenə də hansısa məqamlara toxuna bilər?
Təbii ki, bu komissiyalar qərara gələ bilməsələr, Azərbaycan və Ermənistandan yaradılmış komissiyalar bu sahədə işləməlidirlər, çalışmalıdırlar. Hansısa müqayisəli ərazilər varsa, o müqayisəli ərazilər beynəlxalq təşkilatlar tərəfindən də araşdırıla bilər. Amma mən elə başa düşürəm ki, bu elə bir problemə çevrilməməlidir. Bunun sadə yolları var, həllinə, qonşuluq münasibətləri qurulmalıdır, normal və bunlar qəbul etməlidirlər ki, bu ərazi vaxtı ilə Azərbaycanın olub, Azərbaycanlılar burada yaşayır və yaxud da ki, biz qəbul edirik ki, onlardan ermənilərin ərazisidir, bizim onlara ərazi iddiamız yoxdur, bunlar qəbul oluna bilər. Amma çətinlik olarsa, təbii ki, beynəlxalq təşkilatlar, beynəlxalq hüquq qaydaları var, onlara müraciət olunacaq, onlar bu məsələlərin aydınlaşdırılmasında öz köməklilərini, təkliflərini verə bilərlər. Amma mən elə başa düşürəm, buna ehtiyac olmayacaq. Buna təbii ki, qonşu dövlətlərdə də bu sənədlər var, bu xəritələr var, onlar da bilirlər, bu məsələlər necə tənzimlənir, amma qərar qəbul edəndən sonra bunlara heç bir təhlükə olmamalıdır məncə. Ermənistanla Azərbaycan arasında bəlli məsələdir, hər halda neyin yeri bu düşmən tərəfdir. Bundan sonra, hətta demarkasiya olunan sonra mümkündürmü ki, bizi ilə Ermənistan arasında olan sərhəd konkret olaraq ən sərt formada, yəni tikanlı məftillər, o müəyyən o xəttlər ki, olaraq o çəkilir ki, həmin o xəttlər çəkilsin. Bu mümkündürmü? Bəli, bu mümkündür, amma məsələ belədir ki, bizim sərhədlərimiz hamısı düz ərazi deyil. Dedim, dağlıq çətin ərazilər var orada, göllər var, çaylar var, dağ şəraitində keçən sərhədlərimiz var. Təbii ki, indi beynəlxalq normalarda, xarici dövlətlərdə çoxları bu tikanlı məftillərdən imtina eləyirlər, böyük, nə bilim, sərhədlərin tikintisindən imtina edirlər. Amma düşmən olsa da, amma bunlar əgər qərarlar qəbul edəcəklərsə, Azərbaycanın ərazi bütövlüyünü tanıyacaqlarsa, müqavilələr bağlayacaqlarsa, onlara, necə deyim, o normalara riayət edəcəklərsə, bəlkə də heç buna ehtiyac olmayacaq. Amma təbii ki, Ermənistan bu iddialarından, ərazi iddialarından əl çəkməyəcəksə, tez-tez gənə sərhəddə təxribatlar törədəcəksə, Azərbaycan təbii ki, alternativ variantlar seçə bilər. Bu sərhədlərin gücləndirilməsi üçün orada kommunikasiyalar qura bilər. Ondan sonra və yaxud da ki, tikanlı məftillərdən və yaxud da başqa metodlardan istifadə eləyə bilər. İndi elektron sistemlərdən istifadə eləyə bilirlər. Lokasyon stansiyalar var. Onlar sərhəddi nəzarətə götürə bilərlər. Orada hərəkət eləyən hər bir insanı o lokasyon stansiyaları görürlər, müşahidə qurğuları var, o müşahidə qurğuları necə video görüntülərlə və yaxud da ki, Sputnikdən indi hadicə sərhədləri müəyyən eləyə bilirlər və yaxud da ki, orada gəzən, keçən insanları görə bilirlər. Ona görə də bunun müasir yolları var. Yəqin ki, Azərbaycanda bu yollardan özünə məxsus və özünə əmələt şəraitinə uyğun bir mövqeyi seçəcək. O mövqeyə uyğun da sərhədlərin qorunmasını təmin edəcək. Buna bizim həm iqtisadi imkanlarımız imkan verir, həm sərhəd qoşunları bizim güclü imkanlara malikdir. Sərhəd qoşunları da bilirsiniz ki, müasir qoşun növüdür və bugünləri sahilib seçilən qoşun növü kimi qəbul olunur. Həm Azərbaycanda, həm Azərbaycandan kənarda. Onlar elə bugünləri sərhədlərin bir hissəsini nəzarətə götürüblər. Orada da çox sayıqlıqla xidmət aparırlar. O bir əraziləri də tez bir zamanda götürəcəklər. Orada həm sərhəd qurğuları quracaqlar, sərhəd nişanları qoyacaqlar və mən elə bilirəm ki, bu münasibətləri tez bir zamanda Ermənistanla da yaranacaq. Azərbaycan Respublikasının dəfələrlə çıxışlarında xüsusi qeyd olur ki, biz hazırıq bu işlərə. Bu qonşuluq münasibətlərinin bərpa olunmasına, yaranmasına, əlaqələrin qurulmasına, kommunikasiyaların çəkilməsinə, yolların açılmasına biz təkliflər dəfələrlə vermişik, amma cavab Ermənistanlandır. Mən elə başa düşürəm, Ermənistan da öz xalqına bu qədər artıq, necə deyim, xəyanət etməyəcək. Onlar da xalqın rifahını nəzərə alaraq, onların gələcəyini, gənclərinin gələcəyini, iqtisadi inkişafını nəzərə alaraq bu addımları atmalıdır. Tez bir zamanda həmin sərhədlərdə sülh yaranmalıdır. İnsanlar rahatlıqla yaşayıb yaratmaq əzmində olmalıdırlar. Sabaha inamları, normal inamları olmalıdırlar. Minnətdarım sizə mənim. Çox sağ olun, uğurlar. Müharibə, Əmək, Silahlı Qüvvələr Veteranları Təşkilatının sədr müavini Polkovnik Cəlil Xəlilovla məhz sərhəd barəsində danışdıq. Və Cəlil müəllimin dediklərindən mən də belə başa düşdüm ki, həqiqətən də bizim üçün heç bir problem yoxdur sərhədlərin çəkilməsi 2x2-dir.
Amma əks tərəf bunu başa düşməlidir. Həqiqətən də 2-2 4-dür. Belə olan halda onların özünə də bu sərhədlərin çəkilməsi sərf eləyər. Salamat qalın, əsas odur.